daha işlerinden sizsin. Bəli, son 15 dəqiqə idmanda proqramında 596-704 final xanasını açacağınız tədqiqdə birbaşa olaraq Mamid bəyin əlindən finala vəsiyyət kuponunu alacaqsınız. Presionun kuponuna birlikdə özünüz çıxacaqsınız finala. 596-704 və yaxud da 20 xalı çox asanlıqla açacağınız bir xanayla geridə qoya bilərsiniz. Bəli, aşağı xanalar isə bunlardır. 1, 7, 9, 10, 16, 27, 30. Bəli. Hələ ki 7 xanamız açılıb. Burada 2 vurlar, 3 vurlar, birbaşa final və nə var? Gizli qutular var. Bankrotlarımız da var. Keyfiyyətli bankrotlar. Bəli. Siz onu Allah heç kimə qismət etməsin. Siz onu açsaz, yəni mənfiyə gedəcək, müsbətə yox. 596-700 aktiv. Hələ ki lider Mamed bəydir, 20 xalla. Çox asanlıqla Mamed bəyi geridə qoya bilərsiniz. 20 xal nədir? Kifayət qədər böyük xallarımız var. 100%. Və final xanasını açsaz, finaldasınız. Bəli, 5-ci gün isə biz möhtəşəm finalı sizinlə keçirdəcəyik və suallar olacaq, maraqlı suallar. Qalib olan şəxs isə hədiyyələr qazanacaq. Hədiyyələr həqiqətən də. Keçən həftə bizdə qalib olan şəxs Rəşad bəy. Rəşad bəy idi, bəli. Hədiyyələrini götürdü. Götürdü. Razı da qaldı məncə. Yəqin ki. Bir ay müddətinə biz finalda olan şəxs qoşula bilməz. Yaxşı, Liverpool Bavariya hesabını sən sabah görə bilməyəcəm. Neçə olar hesab? Liverpool Bavariya hesab desək, baxmayaraq ki, Liverpool yaxşı vəziyyətdədir. Bavariyanın son dönəmi yaxşı deyil, düzdür, son 1-2 oyun özünə gəlməyə çalışıb. Amma təcrübəsi var Bavariyanın. Mən nədənsə bərabərlik görürəm. 2-1. Mən 2-2 birliyi bərabərli görürüm. 2-2. 2-1 və yaxud da 3-1 də ola bilər Liverpoolun qələbəsinə. Düzdür, öncə fikirləşdim ki, Liverpool öz meydanındadır. Bir topla da olsa qalib gələcək düşünürəm. Amma düzdür, keçən həftə səhv belə deyə də hesab dediyi bir. Mən şəxsən öz adıma deyim. Manchester mən fikirləşirdim ki, udacaq bir topla. Mən də Reala səhv elədim. Fikirləşmirdim ki, yəni PSG gəlib rəqib meydanında 0-2. Bu artıq %95% keçmə deməkdir. Pogba cavab oyunda yoxdur. Cavab oyunda Pogba yoxdur və cavab oyunda fikirləşək ki, Neymar olmasa belə Cavani qayıdır. Və o deməkdir ki, Verratti ilə 24-cü ilə qədər müqavilə. Bəli. Və zəngimiz də var. Alo. Salam Məlik. Xoş gəldiniz. Sağ olun, sağ olun. Kimlə danışırıq, bəy? Cənniyyat. Kim? Cənniyyat. Cənniyyat? Canniyyat. Adınızın mənası nədir? Maşallah. Davam edici. Aha. İlk dəfədir sizlə ünsiyyətdəyik. Canniyyat. İlk dəfədir proqramı dinləyirsiniz. Xeyr, hər gün dinləyirsiniz. Nə xoş təsadüf bugünə. Nə ilə məşğuldur Canniyyat bəy? Heç nə yox. Tərcələr adam var. Neçə yaşınız var? 67. Ay maşallah. Allah ömür versin sizə. Səsinizdən 67 vermək olmaz. Mən 45 gücünə verərdim. Mən də həqiqətən. Maşallah. Özünüzü yaxşı saxlamışsınız. Hə, Canniyyat bəy, futbolla, idmanla aranız necədir? Yaxşı, bizim futbolumuz 67 il, Allah sizə ömür verib, 1.67 ildə versin. Amin. Amma 1.67 ildə futbolumuzun ağ günə çıxmağı üçün kifayət edərmi? Çətin. Heç olmasa kötücələrimiz görərmi bunu? Bəlkə. O da bəlkə. Misiyə söhbətidir də yəni. Canniyyat bəy, neçəni açaq? Anar bəy, 23. Gəlin 23-ü açmayaq, ondan sonra 32-ni açaq. Gəlin 23-ü açmayaq, 32-ni açaq. Bir damlıq da var. Nə olar olar? Yadda. Siz niyə bizə qulaq asmırsınız? Canniyyat bəy, qulaq asın. Gəlin, belə deyilir, sizə dəstək olmağa çalışırıq. Və digər dinləyicilərə olduğumuz kimi. Amma bəzən düzdür, çaşdırmağa da çalışırıq. Amma bu dəfə həqiqətən sizi finala çıxarsın. Nə qədədir proqramı dinləyirsiniz? Neçə zamandır? Nə xoş, nə gözəl, nə məmnun bizə. Bax, həmkarım deyir ki, 32-ni mən deyirəm 17-ni açaq. 17-ni başlayanda mən fikrinizi birləşirəm. Aha. Amma nə isə demədim. Siz deyir, Cəhizlər bəy, siz deyirsiniz. Bəli. Canniyyat bəy,
Siz kifayət qədər həyat təcrübəsi yaşamış insansınız, idmanı, futbolu sevən birisiniz və idmanda proqramı da 5 ildir yayımlanır və hədəfimiz dinləyici məmnuniyyətidir. İllərin peşəkarı olaraq, həyat təcrübəsi görmüş bir şəxs olaraq, nə mənfi, nə müsbət, nə təklif, nə irad, buyurun, sevə-sevə eşitməyə hazırıq proqramla bağlı. Əla sizsiz, təbii ki. Yaşlı adamam. O ki, arada muzik Onda ancaq bizim səsimizi eşitmək istəyirsiniz. Deyirik, birdən başınıza düşər səsimiz, çox danışmıyor. Yox. 17-ni açaq mı? Bəli. Qulaq asaq, qulaq asaq. Ooo. Bu o deməkdir ki, siz final xanasını açdınız. Birbaşa olaraq cümə günü finaldasınız. Yaxşı mı? Təbrik edirik. Finaldasınız. Təşəkkürlər. Bu o deməkdir ki, Mahmet bəyin əlindən kuponu Caniyat bəy. Nə maraqladı var? Fikir verdin mi? Caniyat, bəli, çox maraqladı var. Və yaşı da həqiqətən də sən dediyin kimi vermir. Amma gördün mü? Bir sual verdim ki, daha 67 il Azərbaycan futbolu ağ günə çıxmasını görmək üçün kifayət eləyərmi? Dedi, yox. Hətta dedim, kötücələrimiz bunu görə bilərmi? Dedi, o da nisiyə söhbətidir. O zaman gəlin özümüzü aldatmayaq və yurt çevikləri də yanına pullar xərcləməyək. 1 milyon səhv eləmirəmizi alacaq. Yox, 1 milyon mu? Aynen, mən hesabladım 50 min. 50 min mi? Bəli, 50 min hesabladım. Kifayət qədər pul alacaq. Gəlin, biraz aydınlıq gətirək. Caniyyat bəy birbaşa final xanasını açdı. Bəli. Amma Mahmet bəy hələ ki xal toplayıb, 20 xal. Amma final xanasını açan şəxs birbaşa olaraq finala çıxır və o kuponu onun əlindən almış olur. Yaxşı, bəs onda biz davam eləmirikmi? Davam eləyirik. 9 dəqiqəmiz var. Davam eləyirik. Davam eləyirik. Bundan sonraki şəxs. Bundan sonraki şəxs. Yəni gələ ədalət olmaq üçün. Elə mi olsun? Elə olsun. Tamam, yaxşı. Yəni, problem yoxdur. Sən desən belə də yadından çıxdı ya fikrindən. Qocalmışam. Qocalıqdır. Qocalmış. Maşallah. Caniyyat bəyə baxmaq lazımdır. 67 yaş vermir. Gəl belə edək ki, finalçı finalında da öz... Öz finalı tamam, hal-hazır lider olsun. Lider Mahmet bəydir. Mahmet bəy olsun. Haqsızlıq etməyir. Yox, astagfirullah, yox. Açıb... Axı, biri qocalanda, biri cavan olmalıdır. Səhvi düzətməlidir. Bəli, bəli. Türkiyə aşağı liqasında Eskişəhər Spor, Karabük Sporla oyunda rəqibin məcburi 10 nəfərlə qaldığını görərək öz komandasından bir oyunçu kənara çıxarıb, heyətləri bərabərləşdirib. Məncə bu özündən razılıqdır, yoxsa siz necə düşünürsünüz? Yox, bu fair play qaydalarının gözəl bir şəkildə nəticəsidir və vacib bir məsələyə də toxunur. Alqış lansı bir vəziyyətdir. Dünən oxudum, amma yanımda deyil. İtaliya çempionatında aşağı dəstədə səfirləmirəmizə bir maç olub, 20-0 olub hesab. Əssalam. Basketbol. Hə, basketbol. Hesablar hər qol 2 sayılır. Yəqin ki. 20-0. Ya 2 də sayılır. O zaman 10-0 Fransa Azərbaycan oynan olar. Heç olmasa 7 top vurubsa, bir qolu 3-dən saysaq, birini əksik vurub. Mən sənə bir söz deyim mi? Amma həqiqətən, yəni bunu mənim bir anti-milli komandamızla bağlı fikir söyləyən birini oxşatmayın. Qətiyyən. Amma bir məsələyə toxunum. Amma həqiqətən, sən yaxşı olmalısın. Yanıb tökülürəm. Mən bir məsələyə toxunum. Görün, hətta səsim də batır. Bir məsələyə toxunum. Amma gedişat həqiqətən bizi Polşa-Azərbaycan 8-0-lara, Portugaliya-Azərbaycan 7-0-lara, Fransa-Azərbaycan 10-0-lara aparır. Ona görə də qara məni basınca qoy qaranı mən basın. Qarşıda gələn ayda belə deyək. Xorvatiya oynayırıq. Çox çətin rəqibdir. Hədsiz. Özü səfərdə oynayırıq. Səfərdə oynayırıq. Təsəvvür eləyin ki, 2018-in finalçısı ilə oynayırıq. Kimin belə deyək, rəqibimiz kimdir? Finalçı Fransa ilə final oynayan komanda. Bu çox acınacaqlı bir vəziyyət. Heç heyətimiz də bəlli deyil, çağırılan futbolçular da bəlli deyil, toplanış da olmayıb. Taktikamız da bəlli deyil. Yurçeviç də gəlib ki, mən sizi 2020-yə göndərəcəm. Amma rəqibdə Rakitic, Modric, qardaş, Kankovic. Onların ikinci heyətini belə sən çıxarsan bu yığmandan, onlar sənə ən azı ikisini vurarlar. İkinci heyətini xarab edir. Bəlkə bərabər qutara bilərik ikinci heyətini. Çətin, qardaş. Belə deyəndə. Sən öz meydanında Maltan udmayan komandasan. Belə nədən danışırıq? Digər qrupun digər üzvləri olsun bax. Onlar da zəif deyil. OS mi? Nədir o? US-in baş məşqçisi Ryan Giggs'in bir açıqlamasını oxudum. Xorvatiya ilə
Qrupun lider Xorvatlardı. İkinci ikincisi uğrunda Slovakya ilə mübarizəyə girdi. Macaristan Azərbaycanlara getdi. Onu sual verməyə ehtiyac yoxdur. Ha, mən demirəm ki, əfsanəvi futbolçu. Hə, mən demirəm Yurkeviç gətirib bizi finala çıxarsın. Amma bizə Yurkeviç lazım idi mı? Bir onu özümüzə sual verək. 596-704-də son bir zəngi də qəbul edə bilər. Final xanası var və açacağınız bir xana sizi bir başı olaraq da finala çıxmaqla yanaşı Mamed bəyin 20 xanını geridə qoya bilərsiniz. Bəli, final xanasında 17-ci xanada Caniyyət bəy açdı, birbaşa finala çıxdı. Hələ ki, bu göstəriciyə görə ikinci finalçımız Mamed bəydir, 20 xallay növbəti finalçıdır. Sizlərdən isə WhatsApp və Instagram izləyiciləri, sizlərdən isə Liverpool-Bavariya oyununun hesabını soruşuruq. Çempionlar Liqası 2018-2019 mövsümün 8-1 oyunudur, belə deyək, ilk oyunudur. Növbəti oyunlar da artıq bu həftədə olacaq. Liverpool Bavariya mən 2-1, sən 1-1 dedin. Mən 2-2 dedim. 2-2. Lyon Barsa. Lyon Barsa. Mən fikirləşmirəm burada Barsa asan qələbə qazanacaq. Real kim o da əziyyətlə əgər qalib gəlsə belə əziyyətli olacaq. Məncə bütün heyət oynasa Barcelona'da bir top olacaqlar. Sevindirən mənə bir xəbər oldu ki, Ümit Tezadəsini sağaldı. Düzdə 11-likdə olmayacaq, amma heyətdə iştirak kərtəsində salınıb. Ümit Tezadəsi düzəlməsi şükürlüdür. Yəni bunu sevinə bilərik. Barcelona'da çox Lyon'dan almışdı. Müdafiədə. Aha. Ümit Tezadəsi keçmiş komandasına qarşı oynayacaq. Həqiqətən də Ümit Tezadəsi çox böyük, belə deyək, müdafiəçidir Barça üçün. Çünki Barsa'da, hətta Realın özündə, belə deyək də, hər zaman axsayan tərəf, ləngiyən tərəf müdafiədir. Nədənsə. Biz Realla bir dəqiqə hücumda da problemlər bəzən olur. Daha bir Realla bir şeyə toxumaq istəyirəm. Düz dünənki oyuna mən baxırdım. 1-2. Oynamadılar. Necə oldu ki, birinci taym Real Madrid oynayır, ikinci taym hər şeyi verir. Zinanlar ki, gəl oyna və qolları vur. Hər şey əladır, gözəldir. Bu nə qədər məntiqə uyğundur, biraz... Nəysə, bu başqa bir məsələ. Uzağın getməyə, Lyon Barsa 1-3. 1-2. Mən Real Madrid'də nəyi demək istəyirim ki, Real Madrid'də Yunis gənc oyunçudur. Yunis. Anarın Yunis. Hər dəfə artıq adı çəkiləndə mən Yunis yazmaq düşəcək. Amma, bu insana böyük bir zaman lazım, amma... Gələcək çox parlaq. Amma mən düşünmürəm o zamanı Riyadı bəhrələnməyə. Mən də inanmıram. Onu daha bir başqa komandaya göndərib də onun daha bir təcrübəsini artırmalıdır. Bəli, qabaqladım məni. Mən fikirləşirəm ki, hər hansı bir kluba göndərəcək onu, necə ki, Kazemir onu göndərdi. Bəhrələnə bilərlər sonra onda. Porto göndərdi. Portası ola bilər, Benfica'sı ola bilər, Sportingine göndərsin, Zagreb'inə göndərsin, nə bilim, başqa bir Şalkesinə göndərsin. Bəli, məktəbi böyük olan bir klublara. Ayaxına göndərsin. Klublara göndərib, bəli. Orada mən bir vaxtdan sonra onun çünki real zaman itirir yəni o halda. Daha bir tərəf isə bir hücumçu Alvaro Morata. Bu cür hücumçunun bəxti gətirmir, çox təəssüf olsun. Düzdür, Real Madrid-ə gəldi. Benzema neçə idi? 2009-cu il, 10 ildir də belə deyək. 10 ildir heyətdə əsas heyətin hücumçusudur. Hər hansı bir hücumçu kim gəldisə onu kənara başlamadı. Bu da demək idi ki, mən belə deyək də, Benzema hər zaman fan klubundan da mən bəzən izləyirəm Real Madrid'in səhifəsində. Reklam kimi də çıxdı bir an. Yox. Çıxmaz da. Yox. Orada Benzemanı belə deyək, təhqir edirlər. Benzemaya, ümumiyyətlə Real Madrid məğlub olan kimi, siz olan kimi, hər kəs olur, necə deyim, məhv edirlər hər kəsi, yəni hər kəsə lazımsız ifadələr işlədirlər. Benzemanı hər zaman təqdir edirlər, amma Benzema elə hücumçulardandır ki, düzdür, həqiqətən görünmür, amma çox böyük işlər görür hücumda. Bizim isə efirimizin sonuna dəqiqə yarımımız qalır. Qarabağ Azərkeşləri təbrik edirəm, Qəbələ üzərində qazanılmış qələbə münasibəti ilə. Bəli, təbrik edirik və biz bugün iki finalçı ilə Mamed bəy və Caniyyət bəy. Caniyyət bəy. Bax, adətən qulaq asmaq lazımdır bizə. Bəli. İstədik və çıxartdıq. Bəzən sizləri də istəyirik, amma yox, o deyil. O xana deyil, deyirsiniz, açırsınız. Və salam. Bəli, biz gedirik, efirimizin sonuna bir dəqiqəmiz qalıb. İdmanda Radio 104 FM YouTube kanalımız var, kanalımıza abunə ola bilərsiniz. İdmanda Instagram səhifəsində isə bizi qoşulub görə bilərsiniz. Sabah saat 20-də Amal Abışovla birlikdə ağrılı, acılı, dərdli, yaralı...
bitib tükənməyən sözlü söhbətdə Azərbaycan futbolunu söhbət altına alacaq. Bu arada kim idi bu? Namiq bəy idi. Aha, yox. Yox. Üzr istəyirəm, Bəhruz idi. Bəhruz yazdı ki, məncə Yusif isə veriləcək pul israfçılıqdır. Bu barədə inşallah ana vurğuladığı kimi sabah ətraflı danışılacaq. Biz isə gedirik. Özə nəyə xahiş edirəm? İndi mən burdan deyirəm, belə Yurçeviç, belə Yurçeviç, belə. Sanki mən Yurçeviçə qarşı bir anti yanaşma göstərirəm. Amma bu Yurçeviçlə bağlı fikir söyləyən şəxslər, mən razı olmayan şəxslər, sabah açıq mikrofonda, açıq efirdə, 596-704-də zəng eləyin. Deyin ki, qardaş, budur, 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 budur. Və salam. Sən nə deyirsənsə, biz hər kəs bunu bilirik ki, sən millimizin və yaxud da klublarımızın, futbolumuzun xeyrinə deyirsən. Və yaxşı olmaqları üçün deyirsən. Bu gedişlə tənqid, tənqid lazımdır. Tənqidi düz qəbul etmək. Hə, qəbul eləyirəm, yox. Elə bilmədiyim üçün də bu gün deyil. Salamat qal ölkəmizdə, Dağ Rəzoğlu gəlir. Sağ olun dostlar.